dünyasına salamlar. Mənim adım Əhməşəvi Rəşardır. 16 yaşdayam. Məktəbdə 9-cu sinifdayam. Rəşar 32 yaşıram. Mən çox ana dilimi sevirəm. Ailəmdən təşəkkür edirəm ki, ana dilimizi saxlayıblar və mənə bildiriblər. Yaşasın Türk dünyası. Bizim qavmimiz Əbşar var, Nadir Əbşar vaxtında bizi gətiriblər Afganistana. Məqər biz dilimizi saxlamışıq dəyəkən Türki danışırıq. Da məktəb yoxumuzdur, məktəbimiz Farsi da yoxumuşuq. Azərbaycan.